Mən Əsəd Qurbanzadə 3-cü yüksəliş müsabiqəsinin qalibiyəm. Hal-hazırda Azərbaycanın ən iri və lider kənd təsərrüfatı şirkətlərindən biri olan Aqrodeyri şirkətinin kommersiya direktoru vəzifəsində çalışıram. Kariyerə başlayan andan etibarən yalnız bank sektorunda çalışmışdım. Digər sektorlarla bağlı çox məlumatım olsa da, özümü sınamadığım üçün bəzi tərəddüdlərim olmuşdu. Lakin sonda bugünkü vəziyyətdə göstərir ki, bu çox uğurlu bir qərar oldu və kariyeramın irəliləyişində çox ciddi nüans idi. Müsabiqədə iştirak etməyim mənim üçün bir çox faydalı oldu. Bunlardan biri də əlbəttə ki, mənim liderlikdə olan bəzi nüansların daha da diqqətə almağıma gətirib çıxartdı. Hətta mən yarı final və final mərhələləri arasında belə özümdə müəyyən dəyişikliklər etməyə qərar verdim. Çünki bu yarışmanın gözəl nəticələrindən biri odur ki, siz hər mərhələnin sonunda bir hesabat alırsınız. Bu hesabatla da siz ətrafı tanış olduqda özünüzdə olan boşluqları, çətinlikləri görə bilirsiniz. Mənim üçün rəhbər şəxsin ilk etməli olduğu şey ədalətli olmaqdır. Yəni, rəhbər şəxsin prioriteti ədalətdir. Ədalət olacağı yerdə rəhbər şəxs həm özü üçün uğurlu olacaq, həm onun komandası üçün uğurlu olacaq, həm işi üçün uğurlu olacaq. Mütləq şəkildə edilməli olan iş şey ədalətli olmaqdır. Hər bir işə, hər bir şəxsə ədalətlə yanaşmaqdır. Gənclərə tövsiyəm olur ki, öz sevdikləri, özlərini gördükləri işdə çalışmasıdır. Bu, hər zaman onlara uğur gətirəcək. Biz intervyular zamanında, işə qəbul prosesləri zamanında baxdığımız, namizətdə baxdığımız önəmli nüanslardan biri onun bu işə necə həvəsli, motivasiyalı olmalıdır. Əgər iş barəsində müəyyən təcrübələr yoxdursa belə, lakin onda çox yüksək motivasiya və həvəs görülürsə, biz onu işə cəlb edirik. Çünki bilirik ki, işi öyrənmək mümkündür. Amma ona motivasiyanı vermək və onu həvəsləndirmək bu bəzən çox çətin olur. Yüksəlik sizinlə davam edir.